Bəs fürsətləri vaxtında dəyərləndirə bilən maqlar bu gün sizdən danışacağıq. Əslində fürsətlər çox tez-tez və hər birimizin qarşısından çıxır. Məsələ ondan ibarətdir ki, ayıq-sayıq olub o fürsətləri lazımınca qiymətləndirməliyik. Elə qonağımız olan tanıyacağımız gənclər də fürsətləri vaxtında və maksimal qiymətləndirə bilənlərdir. Onları tanıyacağıq, amma ilk olaraq süjetimizi izləyək. Dayan, hara keçirsin? Görmürsən, qırmızıdır. Niyə nə rahat olursa? Maşınlar görür də bizi yol verəcəklər. Yox axı, yol indi maşınlarında. Həm də bizim yolu keçmək üçün saniyə gözləməyimiz lazımdır. Heç bilirsən, ilk işıqforlar bunlardan nə qədər sadə olub? Hə, maqlar, bugün yollarda gördüyümüz işıqforların düz 138 yaşı var. Həm də ilk işıqforları işə salmaq heç də asan olmamışdı. İlk işıqfor John Picknight tərəfindən 1868-ci ildə icad edilər. London Parlament binasının qarşısında quraşdırılan işıqfor əl ilə nizamlanırdı və yanında polis əməkdaşı növbə çəkirdi. Bu işıqfor qazla işlədiyindən onun partlaması nəticəsində polis əməkdaşı yaralanır. Bu da işıqforun tarixində durğunluq yaradır. Daha sonra 1914-cü ildə insan müdaxiləsinə ehtiyac olmayan ilk elektrik işıqforlar yaradılar. Əvvəl işıqforun iki rəngi olub, qırmızı və yaşıl. Sarı rəngi isə işıqfora 1920-ci ildən əlavə edilərək New Yorkda quraşdırılır. Və o gündən bu günümüzə qədər qırmızı rəngi dayan, yaşıl rəngi keç və sarı rəngi isə xəbərdarlıq siqnalı kimi istifadə edilir. Hal-hazırda müasir həyatda küçələri işıqforsuz təsəvvür etmək mümkün deyil. Bugün paytaxtımızda 530 yol ayrıcında işıqfor var. Müasir tipli işıqforları isə Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən avtomatik idarə olunur. Bakı Şəhər İnzibati Ərazi Dairəsində mövcud olan 309 ədəd svitaforlarla idarə olunan yol kəsişmələrindən cəmi 150-si Bakı Nəqliyyat Agentliyinə məxsus olan siqnal avadanlıqları vasitəsilə idarə olunur. Yəni 150 svitafor idarə olunur tərəfimizdən, ancaq bunun ancaq idarəçiliyi ilə, yəni orada hər hansı bir yaşıl dalğa əmrinin verilməsi və yaxud svitaforların tənzimlənməsi ilə bağlı Bakı Nəqliyyat Agentliyi səlahiyyət daşıyır, amma ümumiyyətlə hər hansı bir texniki problem baş verərsə, nasazlıq baş verərsə, həmin obyektlər Bakı Nəqliyyat Agentliyinə məxsus deyil. Yerdə qalan svitaforların isə tam idarəçiliyi siqnal ili idarəsi tərəfindən idarə olunur. Şəhərimizdə quraşdırılan yeni işıqforlardan biri də səsli işıqforlardır. Bu da görmə qüsurlu insanların rahat hərəkəti üçün hesablanıb. Amma paytaxtımızda hələ ki belə işıqforlar məhdud saydadır. Maqlar, onu da deyim ki, hal-hazırda paytaxtımızda LED sistemi ilə fərqlənən yeni işıqforlar da quraşdırılıb. Bu işıqforun həm dirəyi, həm də işığı eyni rəngə boyanır. Bu da günün istənilən vaxtı sürücülərə onun işığını aydın görməyə imkan yaradır. İlk qonağım Xəyal Süleymanovdur. Bildiyim qədəri ilə o həyatındakı fürsətləri çox yaxşı da dəyərləndirib, ətraflı isə özü ilə danışacaq. Buyurun, Xəyal. Gəlmişsiniz Xəyal. Çox sağ olun. Mən ilk olaraq istərdim, ümumi məlumat verəsiniz özünüz haqqında. Deməli, 2008-də Gəncə Özətürk Liseyini bitirmişəm. Daha sonra imtihan verdim, Ankara'ya getdim, Qazi Universitetinə. Təxminən 5 ildə Qazi Universitetinin Sosiologiya Fakültəsini oxumuşam. Amma ondan sonra qərar verdim ki, yəni, bu sosiologiya tam olaraq mənə görə deyil. İstər qarşıda iş fürsətlərim olsun, istər tam maraqlarıma cavab ala bilmədim sosiologiyada. Ona görə də dəyişdim fakültəmi, maliyyəyə keçdim. O da magistra nəsib oldu. Londona getdim magistratura. Ondan öncə isə, magistraturadan öncə Ankara'da ikən Londona 2 aylıq gəzintinim olmuşdu. Onda həqiqətən aşıq oldum Londona. Dedim, yox, mən bu şəhərə qayıtmaq istəyirəm, yəni çox yəni, möhtəşəm bir şəhər idi. Əlbəttə, bitirdim, məzun oldum sosiologiyadan 2013-də. Keçdim Londona, hazırlığı oxudum, çünki problem sosiologiyadan əlaqəsizdə maliyyəyə. Ona görə 6 ay hazırlığı oxudum, daha sonra isə yenidən imtihan verdim. Maliyyə
fakültəmə başladım. Belə deyək də, əsas fakültəm mən Finance International Business-dən ibarətdir. Aşıq oldum şəhərə demişkən, mən biləm ki, siz şəhərlər gəzirsiniz və şəhərlərin şəkillərini çəkirsiniz öz xəyal dünyanıza uyğun olaraq. Bilmək istərdik, hansı ölkələrdə olmuşsunuz və daha çox sizi cəlb edən şəhərin adı nədir? Düzdür, marağım çoxdur. Əsas da yəni, şəkil çəkməklə bağlı. Yəni, düzdür, ancaq telefondan çəkirəm, amma yəni, çalışıram biraz professional eləyim, blogging olaraq. Londona aşıq olmaqdan danışanda, yəni orada olarkən, yəni oxuyarkən bəzi həftə sonları, bir-iki həftə sonu ayırdım, vaxt özümə ayırdım ki, gəzim şəhəri tanıyım. Ondan sonra gördüm ki, hər yönündə, hər bir yəni, tərəfində Londonun fərqli bir şey yəni, görürsən, fərqli bir şeylərlə tanış olursan. Daha sonra Instagramla tanış oldum, yəni başladım, çünki dedim, yəni klassik maşınlar var, yəni inanılmaz şeylər var da çəkilməli. Qapılar olsun, evlər olsun. Dedim, yox, bunu yəni, çəkib harasa qoymaq lazımdır ki, insanlar da görsün. Da bu pozitivliyi yaymaq istədim. Daha sonra biraz davam elədim, bir il davam elədim. Başladım Instagram, fərqli ölkələrdən Instagramerlərlə tanış olmağa. Və onlar məni dəvət elədilər ölkələrinə ki, gəl bura, buranı da görməlisən, sən Londonu elə bəyənirsənsə, buranı da çox bəyənəcəm. Ondan sonra səyahətə biraz marağım daha çox yarandı. Dərsdən vaxt tapdığım zamanlarda, məsəl üçün, ucuz hava yolu şirkətləri var, bilirsiniz də. Onlardan tez fürsətlərdən istifadə edirdim, alırdım, məsəl üçün, 5-ci gün gedirdim, 3 gün hansısa şəhəri gəzib, təzdən dərsimə qayıdırdım. Belə-belə, təxminən 17-18 ölkəni gəzdim Avropada. Amma içlərində ən sevdiyim, Portuqaliya oldu mənim, iki şəhərində oldum, Porto və Lisbon və London kimi o şəhərlərə də aşıq oldum. Əsas da, məsələn, köhnə binaları olsun, köhnə kültürünün belə hər şeyini qoruyub, saxlayıbdır. Razım. Siz biz ruhunuzun şəhərində tapa bildiniz mi? Ruhumu Porto şəhərində, yəni həqiqətən, necə deyim, orada tam qalmaq istədim. Dedim, burada həmi istər ekonomikdir, hər şey çox ucuzdur da, yəni. Düz London inanılmaz dərəcədə bahalıdır, amma yenə də Porto ilə nisbətdə baxırsan ki, həyat kalitesi, yəni həyatın keyfiyyəti çox yüksəkdir. Bəs çəkdiyiniz şəkillərdə daha çox nəyə fikir verirsiniz? Nəyə əks etdirmək sizi ruhən dincəldir? Çəkdiyim şəkillərdə daha çox çalışıram ki, yəni biraz qeyri-adi bir şey olsun, nə mənimdə qeyri-adi, yəni hər kəsin çəkdiyi, hər kəsin tapdığı şeylər olmasın. Çünki hər kəsin tapdığı şeylər normal turist olaraq getdiyində də, məsələn, Big Ben-i çəkirsən, iki dənə Londona, bir dənə, nə bilim, bir şey, kofe çəkib qoyursan, tamam. Amma mən də həmişə çalışırdım ki, məsələn, turistlərin getmədiyi küçələr, turistlərin getmədiyi yerlər, məsələn, kafe şoplar olsun. Bizdə, mən səyahət eləyəndə fərqli ölkələrdən kafe şoplardan dəvət edirlər. E-mail yazırdılar ki, bəs əgər planın varsa bizim ölkəyə gəlməyə, gəl bizim kofi şopu da gəz. Necə olub ki, məsələn, 2-3 dənə, məsələn üçün, Stockholm-dan dəvət eləmişdilər ki, gəlmək planınız görürük ki, məsələn, yazıram da, mən getmədən öncə yazıram ki, mənə izləyənlərin arasında varsa orada yaşayan, mənə məsləhətlər versin. Elə görüblər, mənə e-mail atmışdılar ki, bəs gəlirsinizsə, bizim kofi şopu da dəvət edirik sizi. Belə-belə çalışırdım ki, fərqli şeylər qatdım. Dəvət edirlərsiniz, demək, izləyici sayınız da çoxdur. Kimdir izləyicilər? Nə qədər statistika nədir? Son olaraq 33 mindir izləyici sayım. Amma 10 gündür istifadə eləmirəm. Çünki Azərbaycana qayıdandan sonra biraz işlə bağlı, biraz pasivliyim başladı. Yəni, biraz həyatı, işlərimi yoluna qoyub, daha sonra yenə davam eləmək istəyirəm. Amma belə təklif hələ də gəlir. Bəs fürsətlərlə bağlı iş dediniz, dərs dediniz və yaxud səyahət dediniz. Fürsətləri necə qiymətləndirirsiniz? Fürsətləri, çalışıram fürsətləri, yəni, əlmə keçdikcə daha çox dəyərləndirim. Çünki ikinci dəfə o qədər peşman olmuşam ki, məsəl üçün, elə şeylər əlmə keçib dəyərləndirməmişam. İndi fürsət görən kimi çalışıram, birinci ona yer verim ki, daha sonra o peşmançılıqlarım olmasın. Məsəl üçün, Londonda gəzməyə getməyim onunla ibarət idi. Məsələn, ilk ən böyük fürsətim demək olar ki, o olub ki, fürsət gəldi, dedilər, getmək istəyirsən. Belə biraz fikirləşdim, ondan sonra dedim, hə. Amma daha sonra o mənə, məsələn, magistr verdi, o mənə gəzməklərim oldu. Bir şey, çox şey qatdı mənim gələcəyim. Bəs xəyalsızca fürsətlər insanı tapır, insan fürsətləri axtarır?
Məncə insan fürsətləri axtarır, çalışır. Məsələn, nə isə üçün çalışırsan, eləyirsən, məsələn, üçün alınmır, amma başqa bir şey qıraqdan çıxır, başqa bir şans yaranır, başqa bir fürsət ortaya çıxır və təkrar ona yönəlirsən. Məncə insanlar axtarır, insanların özü tapır. Və çox şey çıxa bilər qarşımıza, çox təkliflər ola bilər. Onların hansının düzgün olub, hansının olmadığını və yaxud hansının həqiqi fürsət olub olmadığını necə müəyyən eləyə bilərik? Bunu müəyyən eləmək çətindir, açıqdır. Amma... Sizin üçün? Yəni, mənim üçün, məsələn, mən çıxan fürsətləri dediyim kimi çalışan maksimum dərəcədə dəyərləndirim. Hamısını? Hamısını dəyərləndirim. Nə mənəndə hamısını dəyərləndirim? Əgər çatdıra bilirəmsə. Bəs ən böyük fürsət qarşınıza çıxan hansı hesab edirsiniz? Məncə Londonda oxumağı mən böyük fürsət olub mənə yenə kimi. Çünki çox şey qatıb mənə. Bəs bloginizla bağlı gələcək nə planlarınız var? Gələcək planlarım təxminən qışda istəyirəm 1-2 dənə yaxşı yəni, səyahətim olsun. İndidən də ağlımda var, yəni planlamağa başlamamışam, amma ağlımda var. Çünki işdən əgər vaxt olsa, həm yeni ili dəyərləndirmək istəyirəm, həm də ki, səyahət olaraq 2 həftəlik, 1 həftəlik təxminən okeanın o birisi tayına istəyirəm gedim. Bəli. Aha, Amerikaya gedmək bəli, istəyirsiniz. Amerikaya. Bəs hansısa sosial fəaliyyətiniz olubmu? Bu qədər ölkə gəzmişsiniz, bu qədər bloggerlərlə tanış olmuşsunuz və s. Dediyim kimi, dəvətlər çox olurdu mənə, məsəl üçün, yəni Avstriyadan olurdu. Yəni, mənə daha öncələr bu qədər açıq olmamışdım. Əvvəllər utanırdım, insan utanır. İngiliscə bilsən belə, utanırsan ki, yazmağa deyər ki, bu kimdə yazıb. Çox vaxtı da həqiqətən deyirdilər ki... Xarakterin gördüyün işə uyğunluğu var. Hə, yəni görür ki, Instagramer, sən o da Instagramer deyə bir az özünü yaxın istəyir, istər-istəməz, bir az özünü deyir ki, yəni sənin də bilini olar, sonra baxır bloguna deyir ki, demək ki, bunda nəsə var da, yəni elə-elə təkliflərim oldu, yəni elədilər, mən də tanış oldum. Çox ölkələrdən yəni, tanışdıqlarım çox oldu. Yəni. Nə gözəl, həmin tanışıqların daha da möhkəmlənməsini arzulayıram Xəyal çox sağ olun. Sizə, uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun ki, gəldiniz. Sağ olun, mən də təşəkkür edirəm çağırdığınız üçün. Sağ olun. Sevincini sovuracaq, səni qəmlə doyuracaq, qovuşmaz yolumuz bir daha. İşqə günah söylədin sən, aman zalım nelədin sən, məni məndən eylədin sən, qovuşmaz yolumuz bir daha. Üst tutdu yollar duman, səadətim daha güman, hökmünü verəcək zaman. Qovuşmaz yolumuz bir daha. Dönüb salam bir daha. Salam. Və mən bilmək istərdim sizin ifa elədiyiniz mahnı Röyanın ifasında biz eşitmişik. Necə ərsəyə gəldi bu mahnı və mahnıları əsasən nəyə görə seçirsiniz? Nəyə əsasən?
Bu mahnı mən sadəcə Azərbaycanda oxumuşam. Biz Faiq müəllimlə elədi bu mahnı. Pricom mən birinci dəfə eşitmişəm bu mahnı. Mən ağlaya-ağlaya eləmişəm. Çünki bu mənim stilim deyildi. Və çox çətin iş idi. Çünki mən belə mahnılar oxumamışam. Çox ağlamışam. Aha, bəs necə oldu ki, razılaşdınız? Mən çox iş adamam. Biz Faiq müəllim mənə dedi ki, bu sənin mahnıdır. Sən onu eləyəcəksən, yaxşı alınacaq. Mən fikirləşdim. Bir həftə qulaq asmışdım. Bütün gün mən işə gedirəm, qulaq asıram. Aha. Yatıram, qulaq asıram. Daha çox məs hansı janrlar onda üstünlüyü verirsiniz? Daha rahatdır siz oxumaq. Soul. Soul. Və bu mahnı mən Nail Emir Məmədli yazdı. Bəli. Mən o məni çox kömək elədi bu mahnı üçün, bu cover eləmək üçün. Və bu mənim ən sevimli coverdir. Nə gözəl. Bəs son zamanlar yeni mahnı özünüz üçün yazmaq və sər planlamısınızmı? Var mı öz mahnılarınız? Bəli, var. İndi mən birinci mahnı oxuyaram burada. Aha, ilk dəfə burada oxuyacaqsınız. Bəli. Aha. Obrusu da mahnı eləyirəm indi. Biz hava gözləyirik. Çünki bu mahnı, mahnının adı Yağan Yağışım. İndi isə artıq qara yaxınlaşır. Bəli, biz gələn həftə uşaq klip çəkirik, ona görə premier olacaq. Biz bugün Vlada fürsətlərdən danışırıq və sizin həyatınızda qarşınıza çıxan ən dəyərli fürsəti hansı hesab eləyirsiniz? Böyük səhnə idi Kiyevdə. Kiyevin böyük səhnəsi. Çünki bu birinci dəfə mən səhnədə idim. Və mən müsiqi müəllimə görmədim. Orada birinci dəfə mən getmişəm dərs oxumağa, vokal kimi. Çətin idi, amma bu böyük məktəbdir. Ona görə mən elə fikirləşirəm ki, hər şey mən nə elirəm indi, mən orada öyrədmişəm. Bəs bu cəsarət haradan idi sizə? Çünki fürsətlər gənclərimizin bizimlə qarşısına çox çıxır, amma cəsarətli olub heç nədən nəyəsə yaratmağa cəhd eləmək və yaxud heç vaxt səhnə görmədən ilk dəfə səhnəyə atılmaq, bunu şans bilmək özü böyük bir düşüncə istəyir. Sizi bu düşüncəyə nə motivasiya edib, sizi bu qərara gəlməyə nə vadar elədi? Mənim ana. Ananız. Bəli, o mənim ən böyük fanatıdır. O belə insandır, ucə hər şey bilir, canlı yayım deyil, zapisdir. Bilir ki, mən ucə keçmişəm, ucə hər şey yaxşıdır, evdə oturur belə-belə. Baxır, mən deyirəm ki, mama, buradayam da, hər şey yaxşıdır. Yox, baxıram. Bax, bəlkə nəsə olacaq, ucə hər şey oldu. Nə baxırsam, nə gözləyirsam, nəsə hər şey demişəm. Yox, yox. Nə gözəl. O da mənim ən böyük kritikdir. Vlada, sonda sizdən bir ifa daha istəyəcəyik. Mən istəyərəm, ifa edəcəyiniz mahnı haqqıda biraz məlumat verin. Bu mənim ən sevimli mahnımdır, çünki bu qaqras Kiyevdə yazmışıq. Bu mənim birinci mahnımdır, öz mahnım. İngiliz dilində və bu mahnı mənim ən sevimli stilimdir, bu soul. Pop soul, amma siz görəcəksiniz. Gəlin birlikdə dinləyək, dostlar. And you're not gonna get to me with all the things that you said. Cause we've been up, down, and around, and around before we couldn't have it all. You
keep on spinning around, turning faster and making round. Things are getting better every day, so you better get up on my way, out on my way, and save it for another day. Eyni paylanır. Məsələ isə iradəmiz və işgüzarlığımızdadır. Şanslı və fürsətçil olun, maqlar. Sonda isə Lady Sharm mağazalar şəbəkəsinə və Emin salona təşəkkürümü bildirirəm. Hələlik!